Yanvarın 14-də bütün Qafqazın şeyxi Hacı Allah Şükür Paşazadə İSESKO-nun baş direktoru Salim Əlmaliki rəhbərlik etdiyi nümayəndə heyətini qəbul edib. Görüşdə Azərbaycan Respublikası Mədəniyyət Naziri Anar Kərimov, dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı, millət vəkilləri, Azərbaycanda fəaliyyət göstərən dini konfessiyaların rəhbərləri iştirak ediblər. Tədbiri giriş sözü ilə açan Hacı Allah Şükür Paşazadə İSESKO baş direktoruna Azərbaycana gəlişi münasibətilə təşəkkürünü bildirib. Biz həmişə İSESKO ilə əlaqələri yaxşı, yüksək dərəcədə bizim əlaqələrimiz olub. Şəxsən Qafqaz Müsəlmanları İdarəsinin də əlaqəsi yüksək olub və İSESKO da həmişə bizi bir həqiqət tərəfdaşı kimi həmişə dəstəkləyib və ona görə də siz rəhbərliyə gələndən sonra birinci dəfə mən sizə həm təbrik etdim və sizlə gələcəkdə əlaqələrin daha da geniş şəkildə olmasını tərəfdarı oldum və mən sizə minnətdaram ki, birinci dəfə mən onlayn ilə birlikdə bir konferans keçirdik və bu konferansda Azərbaycanın bugünkü və o dövrdəki vəziyyəti haqqında, Qarabağ vuruşu haqqında və Qarabağda itirilmiş bizim torpaqlarımız, xaraba qalmış məscidlərimiz, viran olmuş hətta kilsələr, sinagoglar və Ermənistan tərəfindən işğal olan torpaqlarımız haqqında sizə mən məlumat verdim. Mən siz mənə söz verdiniz ki, mən əgər yaxın vaxtlarda Azərbaycana gələrəm və sizinlə inşallah birlikdə sizlə görüşərəm, sizin qonağınız olaram və ona görə də bu bir daha göstərir ki, siz söz sahibisiniz. Yəni dediyi sözə əməl edən insansınız və buna görə də mən sizə təşəkkürümü bildirirəm. Allaha şükür, yəni ki, Azərbaycan xalqı Ali Başkomandanın rəhbərliyi ilə, İlham Əliyevin rəhbərliyi ilə insanlar öz torpaqlarını azad etdilər, öz torpaqlarını və bu torpaqlarda olan bizim müqəddəs yerlərimiz, məscidlərimiz, ziyarətgahlarımız, mən bilirəm, orada çoxlu müqəddəs yerlər var, ziyarətgahlar var. Onlar yerləri azad etdilər və heyf ki, dağılmış halda da olsa da inşallah biz arzu edirik ki, necə bizim prezidentimiz İlham Əliyev cənabları dedi ki, biz bütün mədəniyyət və dini məbədlərin hamısını inşallah bərpa edəcəyik. Biz ümid edirik ki, inşallah bu ziyarətgahlarımız, bu məbədlərimiz İnşallah bərpa olunacaq. İSESKO-nun baş direktoru Salim Əlmalik işğaldan azad edilmiş torpaqlarda olduğunu və gördükləri ilə bağlı təəssüratlarını bölüşüb. Azərbaycanla İSESKO arasındakı əməkdaşlığın gələcək planlarından danışıb. We visited the site and we saw Bildiyiniz kimi biz bundan əvvəl işğal altında olmuş məkanlara səfər etdik və orada gördük ki, məbədlər, daha doğrusu məscidlər donuz damına çevrilib, ümumiyyətlə heyvanların saxlandığı yerə çevrilib və nəinki məscidlər, şəhərlər yerlə yeksan olub. Bunu bəşər övladı edə bilməzdi. Bunu ancaq nalayiq insanlar ediblər. Azərbaycan İSESKO-nun fəxri üzvlərindən biridir. Biz bura təşrif buyuraraq, bizim üçün nə qədər dəyərli olduğunuzu nümayiş etdirmək istəyirdik. Nümayiş etdirmək istəyirik. Biz sizə öz dəstəyimizi ifadə edəcəyik. Biz cənab prezidentdən xahiş etmişik ki, məscidlərin, kilisələrin, dini ayinlərin keçirildiyi istənilən yerlərin bərpasında iştirak edək. Biz İSESKO tərəfindən hər tərəfli dəstəyin göstərilməsinə tərəfdarıq. Hər tərəfli dedikdə biz istənilən müsbət təsirin yaranması ilə bağlı rolumuzu ifadə etmək istəyirik. Biz Azərbaycanda regional ofisin açılmasına çalışacağıq və bununla bağlı bizim planlarımız var. Bu ofis öz fəaliyyəti ilə nəinki Azərbaycanda, eləcə də digər region ölkələrində müvafiq sahələri əhatə edəcək. Bu, Azərbaycanda İSESKO-nun rəsmi nümayəndəliyi olacaq. Biz artıq sivilizasiyaların dialoqu mərkəzini də təsis etmişik. Bu mərkəz dinlər arası münasibətlərin inkişaf etdirilməsi və dinlərin vahid mərkəzə gətirilməsi ilə bağlı işlər həyata keçirəcək. Tədbirin sonunda bütün Qafqazın şeyxi İSESKO-nun baş direktoru Salim Əlmalikə xatirə hədiyyələri təqdim edib.